Hər bir insan məhsul sahibi ola bilərmi? Ümumiyyətlə bu insanın hansı kompetensiyaları olmalıdır? Yəni ki, primitiv bir misal verə bilərəm də, yəni hər hansı bir bazarda meyvə satan bir insan məhsul sahibi ola bilərmi? Yəni onun o kompetensiyaları kifayətdirmi? Çünki orada olan insan daha çox kompetensiyaları satış bacarığında, belə deyək də, yəni bu insan məhsul sahibi ola bilərmi? Və ya insanın arxa tərəfində bir texniki bilik olmalıdır ki, o insan məhsul sahibi ola bilsin və s. Belə deyim, mən özüm necə gəlmişəm, oradan başlayım və sonradan keçim ikinci suala. Bir 9-10 il bundan qabaq hər kəsin belə bir periodu olur ki, özünü axtarırsan. Çünki mən özüm ixtisasca ekoloqam. Mən başa düşdüm ki, ekologiya ilə bağlı mən öz istədiyim bir işi yəni ki, tapa bilməyəcəyəm, istədiyim maaşı qazana bilməyəcəyəm. Ona görə axtarışa çıxdım ki, nə ilə məşğul olum bəs. Və fərqli-fərqli yerlərdə könüllü kimi işləyirdim. Hər yerdə könüllü kimi işləmişəm. HR-dan tutmuş marketinq, hər bir yerdə işləmişəm ki, sırf görüm hansı işlər var ümumiyyətlə bazarda və mən özümü hansı sənə daha uyğundur. Yes, mən özümü harda daha çox xoşbəxt hiss edirəm. 2016-cı ildə təxminən mən elə Asan Xidmətdə könüllü kimi fəaliyyət göstərəndə dedilər ki, belə bir tədbir olacaq, Gəncə Startup Akademi. Və orada startup ekosistemin şəxsləri ilə tanış olacaqsınız və öz ideyanız varsa ora müraciət eləyin. Maraqlı gəldi. Çünki startup həmin vaxt təzə-təzə yaranırdı və çox bir neçə nəfər şəxslər var idi ki, Azərbaycanda. O şəxsləri sadəcə tanımaq istəyirdim. Və ideya verdim, qəbul oldum, biz getdik Gəncəyə. Orada elə həm sizlə tanış olduq, həm ekosistemin digər, yəni həmin vaxt elə demək olar ki, indi də elə eyni şəxslər demək olar ki, sima olaraq ekosistemdə.